85-ci il idi. Deməli, anamı infarkt vurdu. O xəstəlikdən sonra, inanın, atam anamı əlləri üstündə saxlayırdı. Atam anama deyirdi ki, axı anama əsəbləşmək olmazdı da. Deyirdi ki, sən Leyla əsəbləşmə, bax nə istəyirsən mən sənin üçün evdə eləyim. Ancaq sən bir dənə əsəbləşmə. Mənə də evdə tapşırırdı, hamımıza tapşırırdı. Elə eləyin ki, Leyla əsəbləşməsin də infarkt keçirmiş insandır. Anamı 5 il o Mərdəkana ildə 2 dəfə, Leçkomissiyanın bağı vardı Mərdəkanda, Zilyonlu sat deyirdilər o vaxt. Atam ora aparırdı. Bir payızda aparırdı, bir də yayda aparırdı, baharda. 5 il o xəstəlikdən sonra atamın gücünə anam yaşadı, atamın gücünə. Atam onun nazı ilə oynayırdı. Mən deyim ki, mən hələ belə bir kişi həyatımda görməmişəm. O qədər o öz qadınına qarşı, o qədər həssas, mülayim, o qədər anamı sevirdi o, o qədər anamın nazını çəkirdi ki, mən özüm hərdən mətəl qalırdım ki, kişidə bu qədər səbir, kişidə bu qədər təmkin. Anamla atamı toya çağırmışlar. Anam həvəsi yox idi, getmək istəmirdi. Nəysə sonra dedi ki, yox, yaxşıdır, qohumdur da, gedim. Bunlar getdilər toya. Atamın qollarının üstünə düşür anam toyda. Bəli, toyda elə atamın qollarının üstündə dünyasını dəyişir. İnanın, mən o dəhşətli dəqiqələri gözümün qabağında canlandıranda yaşayıram da həmin vaxtları, yaşayıram həmin dəqiqələri. Ona görə ki, mən atamı birinci dəfə idi o sifətdə görürdüm. Atamın rəngi ağ appaq olmuşdu, özünü itirmişdi. O anamı qucaqlamışdı, qışqırırdı ki, Leyla, aç gözlərdi, Leyla, məni qoyub hara gedirsən sən, aç gözlərdi. Atam özünü o qədər itirmişdi ki, inanın, onun gözündə heç nə görükmürdü. O ancaq anama baxırdı. Anamı qucağında tutmuşdu, anama baxırdı və atamın gözündən elə yaşlar tökülürdü. Mən heykələ dönmüşdüm. Mən heç nə deyə bilirdim, nə danışa bilirdim. Atam həmin gündən çox depressiya yaşadı, çox depressiya doldu. Özünə gələ bilmirdi. Otururdu, elə fikrə gedirdi. Heç kimlə danışmırdı, heç kimlə belə, elə bil həyatdan küsmüşdü. Heç nəyə həvəsi qalmamışdı. Biz yoldaşımla mən nə qədər istəyirdik onun fikrini dağıdaq, bu depressiyadan çıxsın. Amma yenə də atam ayılmırdı. Anamın da şəklini böyütmüşdü, böyük bir ramkanın içində. Hələ lapdan gəlirdik, görürdük ki, oturub anamın şəkli ilə söhbət edirik. Gözəl piyanina çalmağı var idi. O şəkil də piyaninanın üstündən vurulmuşdu. Elə ki, evdə tək qalırdı, otururdu o piyaninanın arxasında, anamın şəklinə baxa-baxa o elə çalırdı ki, inan, mən şəxsən özümü saxlaya bilmirdim, gözümün yaşı tökülürdü. Ölməyinə bir gün qalmış, dekabrın o onunda vəfat eləyib. Dekabrın 9-u idi, yaxınlarımız, qohumlarımız, doğmalarımız ev adamla dolurdu, boşalırdı. Onun sənət dostları gəlirdilər, ona hər gün dəyirdilər, gedirdilər. Və bu imkan tapdı bir dəfə, mənə çağırdı yanına. Baxdı belə mənə, ayın dekabrın 9-u idi, axşam idi. Dedi ki, Sevil, mən səndən arxayın gedirəm, bilirəm gedəcəm. Mən səndən arxayın gedirəm. Ona görə ki, mən yoldaşımı çox istəyirdi, meylini ona salmışdı. Doğrudan yoldaşım da ona uşaq kimi baxırdı, onu əllərinin içində saxlayıb yoldaşım. Mən səndən ona görə arxayın gedirəm ki, sənin arxanda Adil kimi bir oğul dayanıb. Ona görə mən bu ailədən arxayın gedirəm. Mən gördüm o bu sözləri deyəndən sonra onun belə gözlərindən yaş axdı, uzanmışdı özdə. Mən onun əllərini tutdum, üzünü gizlətdim onun əllərinin üstündə, ağladım. Belə məni başımı sığalladı, dedi, ağlama qızım. Bu dünya bir pəncərədir,
Hər adam baxar keçər burdan. Mənim də yəqin vaxtım gəlib çatıb. Sonra belə baxdı divara, onun yatağı ilə üzbəüz divarda saat var idi, divar saati. Saat 9-un yarısı idi axşam. Baxdı belə divara, dedi, 6-ya 20 dəqiqə işləmiş. İnanın, bu möcüzədir. Mən indi də bunu danışanda, mən bir ürpərtə əmələ gəlir. Mən de, baxdım saata, dedim ki, ay baba, 9-un yarısı deyə, elə bildim o gözü dumanlanıb da, dedim, baba, 9-un yarısı deyə. Belə gülümsədi, dedi, yox qızım, sən bilməzsən, 6-ya 20 dəqiqə işləmiş, hələ vaxtıma var. Yenə mən heç nə başa düşmədim. Sonra mənə dedi ki, qızım, uşaqları bıraxma bu otağa. Bu uşaqlar ağlayırdılar. Çünki ona öyrəşmişdilər, meyllərini ona zəhər. Özdə ki, o qədər onları istəyirdi, o qədər onların nazı ilə oynayırdı. Dedi, onları bıraxma, onlar ağlayır, mən pis oluram. Bir qədər keçəndən sonra, birdən dedi mənə ki, bir saat keçəndən sonra, dedi mənə ki, ay qızım, sən ananı niyə qapıda saxlamışsan? Mənim yanıma gəlmək istəyirsən, anam qoymursan. Anam onun gözünə görükmüşdü. Anamı hələ çağırırdı. Mən də belə baxdım, dedim, ay baba, Leylanı istəyirsən, elə bildim qızımı çağırırdı. Dedim, sən bəlkə Leylan anamı çağırırdı. Dedim, Leyla, gəl içəri. Dedi, yox, ay qızım, ananı çağırıram. Anan dayanıb qapıda. Sən onu ayıb döysən, ananı qapıda saxlamısan. Bırax anan gəlsin içəri. Bu, elə bil, onun son sözləri oldu. Və səhər, dekabrın 10-da, səhər 6-ya 20 dəqiqə işləmiş, atam dünyasını dəyişdi. Çox qəribə, çox möcüzəli bir iş. Bu, necə öz vaxtını bilmişdi, bu, hardan bilmişdi, necə bilmişdi? Bu suallar mənə indi də çox qəribə gəlir. Atam ən çox göyərçinləri xoşlayardı. Sağlığında o qədər göyərçin yığılardı bizim eyvana. Atam onlara yem atardı. Dünyasını dəyişəndən sonra göyərçinlər bir gün də qalmadılar, bir gün də gəlib bizim eyvana qonmadılar.